Kan alıcılarımızsa 50 kvadrat böyle bir mənzil çəkib təqdim eləmək istəyirik. Bu mənzilin girişində koridor hissəsidir. Koridordan girəndə sağ tərəfdə bax bu qonaq otağı yerləşir. Gördüyünüz bu qonaq otağı böyük geniş bir qonaq otağıdır. Mənzil Bakı Sumqayıt yol massivi Abşeron Gənclər Şəhərciyi Riyad Ticaret Mərkəzi ilə üzbüz 11 mərtəbəli binanın 10-cu mərtəbəsində yerləşir. Mənzilin hazır çıxarışı küpçəsi var. Bir otağın iki otağa yığılma bir mənzildir. Bu gördüyünüz mənzilin qonaq otağıdır. Qonaq otağından balkona çıxışdır. Balkonda mətbəx yığılıb. Bax, bu gördüyünüz balkonda mətbəx hissədir. Bax, bu gördüyünüz mətbəx hissəsidir. Qeyd eləyim ki, mənzildə mətbəx mebeli qalacaq. Yine kaldırdaki şkaf kalacak. Kalan eşyalar hamısı götürülecek. Qazıdır 11 mertəbəli binanın 10-cu mertəbəsi. Bax, bu da kombi sistemi çəkilib. Xətti var. Aparat özü qoyulmayıb. Yine buradan mətbəxdən keçəndə qonaq otağıdır. Qonaq otağından çıxışda gəlirik. Bax, yine koridordur. Gördüyünüz bu koridor. Koridordan sağ tərəfdə sanuzildir. Bunun böyük bir sanuzelidir. Bax, gördüyünüz bu sanuzeldir. Mənzil yüksək səviyyədə təmir olunmuş bir mənzildir. Bu mənzilin sanuzeli. Sanuzeldən çıxışda yine sağ tərəfdə bunun yataq otağıdır. Bax, bu gördüyünüz böyük bir geniş yataq otağıdır mənzilin. Bu yataq otağıdır mənzilin. Mənzil Bakı Sumqayıt yol massivi Abşeron Gənclər Şəhərciyi Riyad Ticaret Mərkəzi ilə üzbəz yerləşir. Aras marketin düz yanı 10 nömrəli məktəb 25 saylı bağça dost xidmət Abşeron Mərkəzi Klinik Həstəxanasının düz yaxınlığında yerləşir. Diqqətinizə görə təşəkkür. Əlavə məlumat üçün aşağıda nömrələrimiz qeyd olunacaq. Mənzilin qiymətini yazacaq. Kanala abunə olmağı unutmayın. Diqqətiniz üçün təşəkkürlər.